Türkan Vəlizadənin ötən gün Gül kimi şovda bu açıqlaması gündəm oldu. Danışan ki, müğənnilər var ki, hansı ki, belə oxuyurlar, belə oxuyurlar. Valla məsləhətə ehtiyacı yoxdur, onsuz da öz bildiyimizi eləyəcək. Verilişdəki qonaqlar Türkanın bu fikri ilə razılaşacaq mı? Sənət yoxsa toy mahnıları? Siz də elə mahnılar ifa eləməlisiniz ki, çörək qazanasınız. Səhnə bugün doğrudan mı bu mahnıları tələb edir? Birazdan. Dəyərli dostlar, xoş gördük halınızı Gül kimi şovda. Zahid bəy ilə başladıq. Xoş gördük sizi də Zahid bəy. Və ansamblın bütün heyət üzvlərini də salamlayıram. Bugün peşəkar və stajlı. Əsas odur ki, stajlı musiqiçilər bizimlə bərabərdir. Aralarında cavanlar da var, amma bu o demək deyil ki, cavan peşəkar ola bilməz. Xoş gördük sizi. Mikrofonu verim sizə. Zahid Qubadlı. Xoş gördük, bütün tamaşaçılarımızı salamlayıram, sizi var olasınız həmişə. Əlbəttə ki, bu günlərim bura bir peşəkar sənətçilər dəvət olunubdur. Eyni zamanda uzun illərin təcrübəli bizim ifaçımız Əfşərəf müəllim buradadır. Onu da eyni zamanda bu gün doğum günüdür. Bəli, onu qeyd eləyəcəkdir. Mənim ustadım, böyük qardaşım Vaqif buradadır. Qalın digər işlər. Üzlərimizdə buradadır, hamısı çözəl ifaçılardır. Var olun, əlimizdən gələnib oyunları canlı ifalarından bir eləyəcəyik. Ələkbər İsayev, Vaqif Kərimov, Əşrəf Quliyev, Vüqar Buzovna və Bəhruz Süleymanov. Hər birinizi xoş gördük. Siz əyləşin. Mən Əşrəf bəyə yaxınlaşmaq istəyirəm. Çünki həm ad günüdür, həm də ki, maraqlı bir sualım var. Deməli, indiki dövrdə biz yaşayırıq, görürük bu. Musiqiçilər bir-birləri ilə necə dolanırlar, müğənnilər bir-birləri ilə necə dolanırlar. Amma uzun-uzun illər əvvəl Zeynəb Xanlarova ilə bərabər çalışmış Əşrəf bəy çox maraqlı onun hekayələri fanı ola bilər. Xoş gördük ilk olaraq. Təbrik edirik. Xoş gördük. Xoş gördük. Deməli, o dövrdə biz bilirdik ki, Rəşid Behbudovun bir ansamblı var idi, bir Zeynəb xanımın bir ansamblı var idi və əsas da bunlar tüğyan edirdi, qastrollarda filan. Aralarında bu şirin rəqabəti qoyuram bir arada. Başqa bir rəqabət var idi, yoxsa yox?
həm musiqiçilərin, həm də ki bu iki böyük sənətkarın? Böyük sənətkarları deyə bilmərə, onların işləri böyük özləri. Musiqiçilər deyək ki, hamısı o kollektivi də bizim dostlarıydı. Yəni, doğuşu kollektividir. Musiqiçilər bir-birindən dostluq eləyiblər, hamısı tanıyıblar bir-biri. Arada olurdu məsələn transferlər falanlar, yəni bu ansambldan o biri ansambla keçdilər, yoxsa biraz... Yox, Zeynəb xanımın ansambl... Kim olub, elə axıracanda eyni adam olub, yəni ki, hərdən dəyişiklər olub, dəyişiklər olub. Amma virtuoz sənətkarlar həmişə Zeynəb xanımın ətrafında olub. Bəs yaxşı, bir-birinizi müşahidə eləmişsinizmi? Yəni, olubmu konsertdə, məsələn, Zeynəb xanımın ansambl olsun, gəlsin başqa ifaçılar ifa eləsinlər? Elə şey olmuyor. Olmuyor. Ancaq Zeynəb xanımındırsa, Zeynəb xanımında... Zeynəb xanımın konserti, konsertidirsə, Zeynəb xanımın... iştirakı, rəhbərliyi isə, yəni ki, Zeynəb xanım yeganə bəkəmdə müğənnidir ki, o tüm konserti 4 saat, 5 saat tək ifa eləyib, yorulmadan və çox böyük şövqlə, böyük həvəslə. Yəni ki, başqa bir ikinci oxuyan, yəni mən isə başa düşdüm, ümumiyyətlə, konsertlərdə həmişə birinci, ikinci hissə olur. Birinci hissədə anturaj o deyirlər, gəlir oxuyanlar, bəzi. İkinci hissədə Krasnıda, əsas kimdirsə, olur. Zeynəb xanım konsertlərində həmişə birinci də özü olub, ikinci də özü olub, axıracaq. Yəni birinci də qırmızı idi, ikinci də qırmızı idi. Hələ əlavə üçü də əlavəsi də olub. Aydındır, təşəkkür edirik sizə. Çünki xarici dövlətlərdə biz çox olmuş konsertlər görmüşəm onu. Bəli. Bu nədir? Mənə bilmə, hədiyə verirsiniz mənə, nəsə önəmli bir şey. Yerinə düşdü, Zahid bəy. Təşəkkür ed Yəni, indiyə şükür, əvvəl, mikrofon çoxdur, istədiyimiz mikrofonu götürə bilər, indiyə şükür, əvvəl ansambl bir ifaçıya məxsusu idisə, başqa müşahid ola bilməzdi. İnanın, müəyyən toylarda olurdu o vaxtların, ad çəkməyəcəm, mən müəyyən oxuyanla işləyirəm də, yəni başqa bir müğənni gəlirdi, gördün, bizə deyir ki, yəni o dərəcədə müşahidə eləməyin də. Biraz səhsə al, biraz səhsə. Ya durun belə, amma indi mən heç vaxt heç kəsə nə xəyanət eləməmişəm, həmişə nə bacaram onu eləmişəm. Sadəcə bunları görürdük. Köhnə oxuyanlardan deyirəm. Təzələrdə müəyyən o psixosiyyətlər olsa da, amma müəyyən işlər var ki, elə o dərəbabadan gəlibdir. Bax, mən onu, bu sizin, mən onu hər zaman deyirəm. Nə var idisə köhnələrdə var idi. Yəni, görüb gəlmişik də biz, yəni öyrənib gəlirlər yavaş-yavaş. Amma indi, məsələn, baxırsan sosial şəbəkələrdə, bir də görürsən ki, elə tərifi yağdırırlar köhnələrə, deyirlər ki, ə, yox, o vaxtı elə deyil, ə, sən o vaxtı olmuşsa. Bu kişilər olub o vaxtı, yəni danışsalar danışacaqlar, amma danışdırmayacaq. Yəni, narahat olmayın, o bizim köhnə ifaçılarımızla rahatça əyləşin, narahat olmayın, qurdalamırıq heyşi. Aşağı bağlanırıq, aşağıda qonaqlarımız var. Salam, axşamınız xeyir olsun. Əziz tamaşaçılarımız, bugün Gül kimi şovda, belə deyim, əsil sənətkarlar olacaq, musiqiyə doyum olmayacaq və istərdim ki, ilk qonağımızı dəvət edeyim. Sahib İbrahimov, xoş gəlmişsiniz, gəlin. Salam, axşamınız xeyir, Lalə xanım, xoşunuzə gələk. Necəsiz? Sizlə görüşmək, çox sağ olun. Siz necəsiz? Şükür Allah, çox sağ olun. Sabəm, öyrənmək istəyirəm, son dövrlərdə belə sakitçilikdir, yəni sizin, belə deyim də, peşənizdə mahnılar, yeni mahnılar falan oxumursunuz. Yəni də sakitçilik deyil, mən həmişə aktual bir ifaçıyam, mahnılar yazırıq. Yenə də sırada xalq mahnılarına müraciət olacaq. Özümə məxsus mahnılar var, onları ifa eləyəcəm inşallah. Təbii ki, gözəl mahnılarla çalışıb, yaxşı ifalarla xalqımızı, zövqünü daha da gözəlləşdirməyə çalışacaq inşallah. Sizin heç vaxt pis mahnınız olmayıb, yəni tamaşaçılar da bilir, sevənlər də bilir. Bəs yeni duet düşünürsünüzmü? Duet, biz Almaz xanımdan, Azərbaycanımızın əməkdar artisti, sevilən sənətkarımız Almaz xanımdan duetlərimiz var. Yenə də Almaz xanımdan bir neçə mahnıları duet oxumaq fikrimiz var inşallah. Allah qismət eləsin. Çox təşəkkür edirəm. O zaman sizi yuxarı yola salaq, tamaşaçılarımız əsil səsə sənətə doyumsuz qulaq asacaqlar. Buyurun və digər qonağımızı istəyirəm dəvət edəyim, gözəllər gözəli, gözəl xanım Arzu Qarabağlı. Xoş gəlmişsiniz.
Xanım, hoş gördük, salam. Necəsiniz? Çox sağ ol, əzizim, çox yaxşıyam, təşəkkürümü bildirəm, sən necəsən? Çox sağ olun, şükür Allah. Səni görmürəm. Biz haradasa bir il bundan öncə hansısa bir efirdə idik, biz orada bir də söhbət elədik, ancaq mən darıxmışdım sözün açığı səndən ötürü. Həqiqətən səni çox istəyirəm, bilirsən, xətirin çox əzizdir mənim üçün. Arzu xanım, belə bir sual verim. Siz də son dövrlərdə həyat yoldaşınızdan duet oxudunuz, ifalar elədi. Yəni, o fəaliyyətini dayandırdı mı? Yoxsa siz dediniz ki, Vüsal, sən oxusan, mənim toyum azalar. Yox, belə bir şey yoxdur. Ancaq bir şey deyim, tamaşaçıların, çox sayı tamaşaçıların arzusu ilə, istəyi ilə, inşallah ki, bizim Vüsal'la bir duetimiz var, can yoldaşım. Əslində onu Firuzə xanımı mən elə buradan salamlayıram, qucaq dolu salamlarımı göndərəm. Firuzə xanımı repertuarındandır, can yoldaşım. Biz onu ifa eləmişdik. Ancaq, deməli, bir üç gün bundan öncə bir gözəl mahnımızı biz vermişik, yeni bir mahnı vermişik aranjımana, aranjımandadır. Çox sayı tamaşaçıların arzusu ilə, inşallah ki, son 10 gün ərzində hazır olacaq. Biz o mahnını Vüsal'la duet oxuyacaq. İlk açıqlama da buradan sənə. O zaman ilk belə deyim də təqdimat da bizim verilişdə olar inşallah ki. İnşallah. Dəvət eləyərsiniz böyük məmuniyyətlə. O zaman qalxaq yuxarı. Qalxaq. Gedəyim. Təşəkkür edirik Laliyə və qonaqlarımız artıq buradadır. İstəyərdim ki, onu hər zaman görəndə doğrudan da elə insanlar var ki, görürsən deyirsən ki, kübarlıq, sənət, o təvəzzökarlıq, hamısı bir insanda cəmlənir. Onlardan biri də elə Sahib İbrahimovdur. İstərdim Sahib bəyə dəvət edim bura, alqışlarınızla. Sahib İbrahimov gəlir. Xoş gördük. Axşamınız xeyir olsun, çox hörmətli Cavid bəy. Dəyərli musiqiçilərimiz, sizləri salamlayıram, tamaşaçılarımı salamlayıram və əzizim, gözəl qardaşım, sevimli qardaşım Cavid bəy, xoş görüşmüşük, qaça-qaça gəlmişəm. Yaxşı eləmişsiniz. Biləkənləri biraz sürətli gəlmişəm, ona görə bir balaca təngi nəfəs oldum. Təngi nəfəssiz, onda nəfəsinizi dəniz zəhmət olmasa, mən növbəti qonağı dəvət edeyim. Lalə, yaman suallar verir olaşaq da. Çox hörmətli, dəyərli sənətkar qardaşım Zahid müəllimi salamlayıram və burada əyləşən bir daha dəyərli qardaşlarımızı, dostlarımızı, Əşrəf müəllim başda olmaqla bizim dəyərli sənətkarımız, hər bizi salamlayıram. Hə, təbrik edirəm Əşrəf müəllim. İstəyərdim ki, gözəl bir xanımı bura dəvət edeyim. Arzu Qalabağlı gəlir. Ay, xoş gəlmiş. Ehtiyatlı, ehtiyatlı. Bəli, əyləşin. Xoş gördük, axşamınız xeyirli olsun. Oradan mı burada? Burada. Mən də oturum da, haradasa olar mı? Mütürək. Hə, çox sağ olun. Arzu xanım, aşağıda Laləyi dediniz ki, çoxdan da Laləyi görmüşsünüz. Lalə ən azından bir neçə kanalda, bir 5-6 verilişdə çalışmaqdadır. Deməli, çoxdan da efirlərdə yoxsunuz, yoxsa necə? Bu, efirlərdə varam əslində. İlk öncə tamaşaçılarımızı salamlayım, icazənizlə. Mən əziz sənət dostlarımı salamlayıram, musiqçilərimizi salamlayıram. Bizə baxan çox-çox dəyərli tamaşaçılarımız axşamı xeyirli olsun deyirəm. Lalə xanımı çox istəyirəm. Ola bilsin ki, son mən ilə bir neçə gündür ardıcılığı çox sağ olsunlar, dəvət edirlər. Lalə xanımı demək olar ki, bir 10 aydı mən görmürəm. 10 ay? Hə, 10 aydı görmürəm. Çox istəyirəm o xanımı. Çox səmimi, mehriban bir xanımdır. Ümumiyyətlə, efir məkanlarında çalışan çox xanımlar, bəylər var ki, mənə çox əzizdir, çox doğmadı, sözün əsr mənasında. Onlarla görüşəndə, onlarla həm söhbət olanda, Sahib müəllim də vurğulayar ki, yəni həqiqətən istər bəy, istər xanım. Yəni onu tamaşaçılarımız görmür, onlar arxa planda olurlar, redaktordurlar, rejissordurlar, filan işləri, yəni, bəli. Ancaq onlarla təmasda olanda, onlarla bəzən söhbət eləyəndə insan bir rahatçılıq tapır. Bəzən bilmədiklərimizi onlardan belə öyrənirik. Hə, bir də aparıcılardan giləylənirsiniz yəqin. Yox, əslində aparıcılar da bizim dostlarımızdır, əzizlərimizdir. Çox sağ olsunlar, var olsunlar. Siz sağ olun. Arzu xanım, qalma qalsız,
öz ampulasında gözəl ifalarıyla olan bir hanımefendidir. Ona görə onun heç kesinən, heç bir insanlarla qalmaqalı olmur, nə də olmayacaq. Yani o, əsl sənət uğrunda çalışan, çarpışan bir hanımefendidir, gözəl ifaçımızdır. Bence de gerek yoxdur. Bence de gerek yoxdur buna. Qalmaqala gerek yok. Bence de yoxdur. Bu qalmaqal olmasa, məsəl üçün, təsəvvür edin ki, ümumiyyətlə, heç kim söz atmır, hamı sənətlə məşğul olur. Yəni, bu sənəti ümumiyyətlə izləyən olacaq mı? İnsanlarda biraz şey var da, bu adicə yollarda görürsünüz ki, qəza baş verir. Yığılırlar hamısı o maşının ətrafına, baxsınlar, görsünlər orada nə olub belə. Yəni, kimsə ehtiyatlı maşın sürəndə heç kəs ona baxmır, axı gör, nə geçən maşın sürür, səliqəli maşın sürür. Zahid bəy, elə deyilmi? Tamamilə doğrudur. Artıq hanım sizə salamlayıram. Sahib müəllimə bizlərin yəni dostu yox. Bayaq yaxşı bir söz dediniz ki, hər şey birində olanda bir insanda, bir sənətkarda nə gözəl olur. Bu da təəssüf ki, çox azdır belə şeylər. Ona görə də bir sənət olanda insan sənətlə danışır, sənətini göstərir. Sənətin ətrafında yəni fikir mübadiləsi aparmaq olar. Ancaq o görsən sənət yoxdur ortalıqda. Nədən danışsınlar ki? Nə söyləməlidirlər? Nə söyləməlidir ki, bunda bir gündəmdə qalsın. Eləsin, ona görə də buradakılardan bu kənar seyfət, yəni bunu, ancaq belədir ki, işlər bu göz qabağındadır. Ancaq boş-boş bir şeylərlə gündəmə gəlirlər, sənətə aidiyyəti olmayandır. Məsəl üçün deyirəm, indi bu biri həkimdir, bu həkim peşəkarlığı ilə, tibdəki nailiyyətləri ilə görsən önə çıxır. Mühəndisdir, falan şeylə, sənətkar da görür, sənəti ilə bu Ama görürsən, təəssüf ki, bunlar olmur. Buna görə də buna mən çox təəssüflərim. Deməli, Sahib bəy artıq neçəci dəfədir bizdə qonaqdır. Bəli. Və sevə-sevə də gəlirəm. Bəli, hər zaman müəyyən mövzuları müzakirə edirik onu. Xüsusən də bir şeyə toxunmaq istəyirəm, bu musiqiçilər mövzusuna toxunmaq istəyirəm. İfaçılara rahatdır, nə məndir rahat demirəm, öz əziyyətləri filanı. İfaçı öndədir və xalq onu tanıyır, xalq onu bəyənir, toylara dəvət edir, qanararı artıqdır. Elə olsun aparıcıları da, yəni tamadaları aparıcıları da. Musiqiçilər arxada qalır biraz. Məsələn, bəziləri ümumiyyətlə olur ki, heç görsənmir də məclislərdə və yaxud da ki, arxada əyləşib, qabağında məsələn, qarmonu filanı əyləşəndə görsənmir və musiqiçinin tanınmağı doğrudan da çətindir. Və diktə eləmək laf çətindir. Yəni, Azərbaycanda neçə musiqiçi olub ki, diktə eləsin ki, mən bu müğənnini istəyirəm, bu müğənninə gedim, bu efiri istəyirəm, bunu neçə belə şey ifaçı var? Çox gözəl bir işə toxundunuz. Bayaq Zeynəb xanımın adını çəkdiniz. Yəni, dünya şöhrətli bizim Zeynəb xanlara. Mən buradan salamlayıram. Mənim dəfələrlə görüşüm olub ansamblla. Salamlayıram, mən dəvət eləmişdi. Onun xeyirdasını bir neçə mahnılar efələmişəm. Orada bir müəyyən söhbətlər oldu. Həmişə bunun hamısı şahid olmuşuq ki, ansamblın üzvlərinə, məsəl üçün, oxuyur, dəqiqələrlə onlara yer verirdi ki, məsələn, Rəhmətli Vəli Qədimov bu dəqiqə çalırdı, Rəhmətli Avtandil və yaxud o bir sənətkarlar və yaxud burada Sadıq Məlimi salamlar, Sadıq Zərbəliyev qoşanır. Yəni, oxuyan o boyda xanəndə şərait yaradır ki, musiqiçilər də tanısın. Şükür Allah, indi onun ansamblın üzvlərinin əksəriyyəti xalq artisti, əməkdar artist, yəni bunu yaradan oxuyan olmalıdır ki, musiqiçini təqdim eləməsin. Çünki arxada bəlkə də səndən qat-qat belə üstün sənətkar var və yaxud normal sənətkar, ona görə necə deyil, təqdim eləyəsən. Mən müşahidə edirəm, məsəl üçün, hə, bu qabaqda oxuyursan, məsəl üçün, bu sənətin hesabına oxuyursan, çox belə geçir. Çox vaxtı, bəli. Şükür Allaha ki, yəni bunların çox insanlar bilirlər bu qaydaqanını, amma yeni gələn bu musiqiçilər var ki, oxuyanlar deyək də belə gedir. Bu qaydaqanını, bu ədəbərkanı bunları bilmirlər. O da bu qeyri-peşəkarlıqdan gəlir. Bilmirlər yoxsa bilmək istəmirlər? İndi biraz mən onlar, o insanlara biraz əqli cəhətdən şəhs kimi baxıram da. Yəni, o olsa əlbəttə bu məsuliyyəti bilsə, sənəti bilsə, məsəl üçün, deyər ki, burada sənətkarlar var. Məsəl üçün, mən 30 ildən artıqdır ki, mən böyük sənədiyəm. Peşəkarlıq 93-cü ildən 31 ildə oldu. Mən görüşümlərimi şahid eləmişəm. Var olasına, Respublika kənarda da məclisədə görüşmüşük, hər şeyin yerin bilən. Xanım xatınlığı ilə, sənəti ilə, o götürdüyü o ləqəbə, belə deyim, da çox belə böyük bir hörmətlə yanaşan Qarabağlıqsa, çox sevinən, eyni zamanda sahib müəllimini. Bayaq danışanı fikirləşirəm ki, Allah rəhmət eləsin, baba Mahmud oğlu, onun oğlunun toyun bir yerdə o vaxt edirdin, kimlər, nələri görmüşük. Həmin ədəbdə, ərkanda gör, neçə illərin sahib müəllim həmin pedagogudur, həm bu sənətin ağırın sinində daşıyır, həm ədəb ərkanı ilə, həm də sənətin gözəlliyi ilə. Ona görə mən şad olam ki, bu günlərin, yəni,
uyğunluq görürəm də özümdə. Çox sülhsevər insansınız. Qarşılıqlı. Cavid bəy, mənim sevimli, dəyərli sənətkar qardaşım Zahid müəllim çox doğru məqamlara, gözəl məqamlara toxunur. Ümumiyyətlə, yaxşı ifaçının arxasında yaxşı ifaçılar olmalıdır. Bəli. Tək əldən səs çıxmaz. Bəzən biz, olur ki, şan şöhrət bizim biraz başımızı gicərləndirir. Amma biraz yenə də ifadəmə görə üzr istəyirəm, belə pafoslu olmasın mənim demək. Mən musiqiçilərin dostu oxuyanam. Azərbaycanda bir musiqiçi deyə bilməz ki, Sahib İbrahimov bizim haqqımıza girib. Bizim, nə bilim, bu kimi narazıq, təbii ki, mən göydən inmiş bir mələk də deyiləm. Mənim də ifam da, boyun buxunum da ki, məsələn, xoş olmaya bilər, təbii ki. Amma mən həmişə musiqiçiləri, sevən musiqiçilərə dost bir müğənni olmuşam. Olan istər qanararında, istər xətir hörmətində. Mən ən azı çalışdığım insanlarla 8 il, 10 il məsələn, ən azı çalışdığım insanlar olub. 12 il çalışdığım insanlar olub. Çünki 96-cı ildə mən Bakıdayam. Çox müqtədir böyük sənətkarlarla mən tərəf müqavilə olmuşam. Dünyasını dəyişənən də var, Allah rəhmət eləsin. Ümumiyyətlə, müğənni, yaxşı adlı sanlı müğənni öz musiqiçilərini yaxşı dolandırmalıdır. Onları sevməlidir, onların aləsini öz aləsi bilməlidir. Mən çalışdığım kollektivlə həmişə demişəm, deyirəm, bax, mənim əzlərim, qardaşlarım, biz yoldaş deyilik, biz bir yerdə bir ailəyik. Bizim hamımızın qazanımız bir yerdə qaynamalıdır. Mənim qazanım qaynırsa, demək sənin də qazanın qaynamalıdır. Mənim qazanımda əgər bir dadlı bir təm varsa, mənim musiqiçilərimin də qazanında o təmdən qaynamalıdır. Mütləq və mütləq. Mən ona həmişə sevinən bir müğənni olmuşam. Ona görə mən musiqiçiləri sevirəm. Musiqiçiləri həmişə böyük xətirdə, hörmətdə, sevgidə bulunan bir ifaçıyam. Valla indi onlar da məndən bilmirəm, razıdır, narazı onu deyə bilmərəm. Amma mən doğrudan musiqiçiləri sevən müğənniyəm, həmişə də mənim yanımda yaxşı musiqiçilər olsun. Arzu xan, baxın, siz hələ bura gəlməmişdən öncə, biz biraz öz aramızda söhbət elədik, Zahid bəylə də, Şəf bəylə də söhbətimiz elədik və belə bir şey öyrəndim ki, sən demə, dövründə, zamanında hərənin öz ansamblı var idi və o ansamblın nümayəndəsi o biri ansamblı keçə bilməzdi. Keçsəydi, yəni bu elə bil ki, Cristiano Ronaldo-nun Barcelona-ya keçməsi kimi bir şey olardı. Yəni, bugün isə biz görürük ki, bir müğənni ilə çalışan musiqiçilər digər müğənnilərlə, müğənni ilə deyil, müğənnilərlə də məclislərə gedirlər. Bu müğənnidən asılıdır, yoxsa musiqiçidən asılıdır? Yəni, bayaq dediyi kimi Sahib bəy, müğənni dolandırır, dolandırmır. Bilirsiniz, Cavid bəy, mən bir şey deyim. Çox gözəl vurğuluyur Sahib müəllim ki, biz hər zaman, yəni mən də o cərgədəyəm, o sıradayam ki, mən də hər zaman öz yanımda olan musiqiçilərimə çox dəyər vermişəm. Həqiqətən mən də bax o ehtiramla onlara yanaşmışam ki, yəni mən, üzr istəyirəm, yəni mən götürüm 100, o götürsün 1. Onu heç vaxt eləməmişəm. İstəmişəm ki, o, yəni maddiyyət tərəfini deyirəm də, o evinə gedəndə, yəni orada 8-9-10 nəfərdən ibarətdir də bir heyət, ansambl, yəni məclisə gedəndə 10 nəfər, 12 nəfər belə olur. Qoy onlar dəfələrlə desin ki, Allah min əvəzini versin, Allah sənin balanı saxlasın. Yəni, hərəsinin ağzından onu bir dəfə eşidəndə, o səslənəndə, görün o nə gözəllikdir. Yəni, yoxsa o deyəndə ki, onun nəfsi, onun gözü ki qalanda, inanın ki, onu yemək də olmur. Onu həqiqətən onu... Çox doğru, Arzu xanım, yemək olmur. Yemək olmur, valla. Çünki bilirsiniz, mən onu təcrübəmlə deyirəm. Çünki mən də artıq 25 ildir bu sənətdəyəm. Düzdür, 15 ildir profesional səhnədəyəm, amma 25 ildir ki, artıq bu səhnədəyəm. Çünki mən o zamanlardan qocaman sənətkarlarla ki, birlikdə gedirdim, birlikdə ki, çalışırdım yəni onların yanında. Mən o zamanlardan onu hamısını eşidirdim və yazırdım ki, siz o yazılır da hamısı, lent kimi yazılır ki, hə, filan oxuyan, filan musiqiçiyə o... Yəni, qanarları az verirdi, kəsib, görürdün ki, nə deyir, nə demir, nəsə də. Amma həqiqətən də görürdün ki, sonra nələr olurdu, nələr baş verirdi. Yəni, onların mən hamısını görə-görə gəlmişəm. Ona görə də, yəni, mən istəyirəm ki, hər zaman mənim yanımda, ətrafımda olan musiqiçilərim hər zaman məndən razı qalsınlar. Hər zaman o qanarları məndən alanda desin ki, çox sağ ol, Allah min əvəzini versin. Həqiqətən də deyirlər. Elə mən buradan salam verirəm, Teymur Laçınlı, mənim gitara ifaçım. Hər zaman... Mən də salam verirəm, çoxdur. Mənim də aranjım
Dermançım olub, Sabistan Beyir, çox dəyərli bir sənətdir. Bizim səs rejissorumuz Mahir yuxarıdan deyir ki, mən Sahib bəylə çalışmışam, heç vaxt mənim qanararımı kəsməyir. Baxın, görürsünüz. Amma mən adamları tanıyıram. Bu, musiqiçilərin qabağına müəyyən məbləqlər gətirib qoyurlar da. İş buradadır, bax, məqam, məqam olur. Ona dəymək olmaz. Maraqlı məqam olur. Ona dəymək olmaz. Məsəl üçün, hətta bizə gətirib verəndə o pulu, biz çönüb musiqiçinin qabağına qoyuruq ki, doğrudan, xüsusən də həm bu nəfəs alətidir, sizə görə demirəm, sizə görə demirəm, həm də ki, nağara. Yəni, bu iki alət bütün toyu görün hansı əziyyəti çəkməklədir. Yəni, bu zərbə vurulmaqdır, bu daha sonra insanın qulağı nəfəsdir, bu mümkünatı bir şey deyil. Yəni, bu sən oradan o 5 manatı, o 10 manatı götürüb cibvə qoymaqla, o 5 minin üstünə o əlavə 5 manat gəlməklə. Çox sağ olun, bak, özəl deyin bana. Məsəl üçün deyirəm, yəni onunla nə olur onda? Onsuz da zətən oxuyan. Müğənni oxuyan onsuz da, belə deyim də, musiqiçidən dəfələrlə artıq qanarlar alır toy sahibindən. Belə deyim də, tutaq ki, mən alıram 4000, musiqiçi alır 300 manat. Yaxşı, mən onun 50 manatını da açıq danışaq, deyə burada nə var ki? Mən o hər musiqiçinin 300 manatını, 400 manatını, 50 manatını oradan kəsməklə, mənə nə olacaq axı? Baxın, mənim əlimə nə gələcək, mən ona nə qazanacaq? Yaxşı, amma bir sual da verim, tam səmimi cavab verim ona. O 50 manat yox, o orada 50 min manat yığılsa necə olar? Yox. Aha, yox. İndi bir şey deyim, onu da yöntəmi var, onu da sahib müəllim bilir, onun da yolları var. Yəni, həqiqətən olubdur, elə bir şeylər olubdur ki, yəni orada tutaq ki, 50 min yox, tutaq ki, müəyyən bir məbləğ olub, onu da əlavələrini, yəni uşaqlar, bu hamısı sizin. 2 qat, 3 qat, 4 qat. Bəli, o, bilirsiniz, gör nə qədər göz baxır, nə qədər nəfis baxır, onu aparır, yemək olmaz, mümkün deyil. Zahid bəyin ürəyi dolu deyil. Zahid bəyin çünki oxuyanlardan çox çəkib axıra görür. Hə, mən baxıram, adam belə gülümsəyir, deyir, nələr görmüşəm nələrə, danışsam, da kimlərdən nələr danışaram. Zahid bəy, 90-cı illər və 2000-ci illər, çox şey mi dəyişir? Dəyişmək budur ki, yəni... Bəli, yəni bu musiqiçi və ifaçı və ümumiyyətlə toy bazarında. Elə ona gəlirəm söhbətim ki, çox qabaqlar sənətkarlara ədəbərkanla yanaşırdılar. Mənim atam Şərqi Zəngəzurda 40-50 sənətkar olub, böyük qardaşlarım, sonra balacalarım mənəm. İnanın ki, biz onu görüb götürmüşük. Həm sənətkarlar olan diqqət qayıb və sənətkar da özünü sənətkar kimi aparıbdır da. Sənətkar indikilər kimi belə çoxundan, yaxşılarından iraq olsun da, belə uzaq olsun. Hə, ona görə də bu, indi gəlib bu dövrərə, 90-cı ilə, əvvəllər musiqiçini danışırdılar, xanəndəni danışırdılar, oxuyanı danışırdılar ki, bu, filan vaxt toyumuzdur. Onun o günə vaxtı varsa, digər o işləri görürdülər. Məsəl üçün, o vaxt, bu, necə deyim, böyük şənli evləri yox idi da, şadlıq evləri. Hə, indi müəyyən... Mağarlar idi, həyətlər idi. Bəli, bəli, həmin xeyir bərkət deyil orduydu. Hə, ondan sonra gedib həmin günü, məsəl üçün, o işlərin tədarikini görürdülər. Ancaq indi təəssüf olsun ki, bu şadlıq evlər çoxalı, musiqidən bir şey bilmirlər, şadlıq ev rəhbərlərinin əksəriyyətini deyim. Hə, yazıb ora pomidor bu qiymət, tikər kebab lüləki, o musiqiçim onun üçün də belə olmaz axı, bu çox bir abırsılıq bir vəziyyətdir. Yəni, menyonun içində musiqiçilər də var. Əksər musiqiçilərdir, indi bəli, özünü hörmət edən sənətkar, əlbəttə o elə şeylərlə heç razılaşmaz, kənarda, onlar da yazıqdır, qınamıram. Gedib o dolanışıq üçün gedirlər ora, ancaq başqa bir peşə danıcaysa daha ondan yaxşı olar. Məsəl üçün, mən qutardım bir universiteti, qutardım 90-cı illərdə, sonra ikinci təhsil aldım Bakı Dövlət Universitetinin tarixin ki, müəyyən vaxtda, bu hörmətli vaxtda bunu işlədim. İşimi görüm. Gördüm, mən sonra gördüm, müəyyən qədər diqqət azalarsa, sakitcə... Əslində, çox gözəl mövzuya toxundunuz. Bugün bu haqda danışacağız. Sujetlərimiz də var, mövzumuz da var ki, biz ifaçılardan danışırdıq hər zaman, müğənnilərdən danışırdıq ki, bu pis müğənni ilə yaxşı, pis yox, pis ifa edən müğənni ilə, yaxşı ifa edən müğənni necə ayırd eləmək var. Bugün o musiqiçilərdən də, onların üzərində musiqiçiləri də əlavə eləyəcək. Reklamlara baxırıq, reklamlardan sonra qayıdırıq. Thank you.
çöllerde ya ya kimim var benim? Sazda kerem ya ya koşulan sesim. Sesim kamal dayılayan bemin var mermayım aman Düşüp sorağınam, axtarıram mən ömrümün gülşəni, söylə hardasan. Düşüp sorağınam, axtarıram mən ömrümün gülşəni. Thank you.
sen canımda arzalım canım bilirdim. Ben seni canımda canım bilirdim. Damarımdan akan kanım bilirdim. Ucalan şöhretim şanım bilirdim. Gitti şan şöhretim. Canlı ifalarımız oldu ve bu arada Zahid Bey de çok güzel bir fikir bildirdi reklam arası ki bak bu üsuldan istifade eləmək lazımdır. Gelen qonaqlara deyirsiniz ki texniki problem var, canlı oxuyor. Bəli. Yo. Maşallah olsun da görünəcək. Yo, bundan sonra mı eləyəcəm? Bu elə bizə qalmış. Yo, bundan sonra mı eləyəcəm? Yani sizden bir ilki keçirdik. Bunu bizdə eləyirsiniz yoxsa? Bunu bilə bilə eləyirsiniz yoxsa? Aslında biz Arzu xanım ilkə imza attıq bugün. Bəli. Düzdür, insanın səhhətində də problem ola bilər, insanın səsində də bəzi nasazlıqlar ola bilər. Deməli, mart ayı idi, veriliş təzə başlamışdı. Birinci verilişi çıxdım, əla. İkinci verilişdə, deməli, birinci veriliş Faiqaya, ikinci verilişdə Teymur Əmraqda səsim batıb. Mənim səsim tamamilə batıb, yəni səs ümumiyyətlə çıxmır. İki veriliş səsim çıxmadı. Hə, yəni insanda bu... İndiki xəstəliklər də belədir, elə Arzu xanım da, mən də çox nasazıq, Allah hamıya... O, bəzən xanəndələr, müğənilər deyir ki, valla səsim işləmir, doğrudan sözün əslini mənasında. Biz xəstəyik, amma bizim oxuyan səsimiz yox, ruhumuzun səsidir oxuyan. Zahid müəllim də çox sağ olsun və dəyərli musiqiçilərimiz ki, bizə gözəl rövnəq verdilər, bir balaca bizi qanatlarının altında elə bil ki, bir balaca
yeriyə bildik biz de. Sahib bəy, baxın, sosial şəbəkələrdə izləyirəm. Bəli. Yazırlar, indikilər oxuya bilir. İndiki xalq artistlərimiz məsələn oxuya bilir. Oxuyan filan kəslər idi, filan kəslər idi. Doğrudan oxuyan yoxdur bəyə. Yəni bu insanlara necə göstərmək lazımdır? Oxudum, məsələn, bir 10 dəqiqəyə yaxın canlı ifa elədiniz. Düzdür. Eləcə də digər ifaçılar. Hələ xəstə. Yəni bunu necə sübut eləmək olar ki, hal-hazırda da gənclərin içində də, pop ifaçılarında da, digərlərində də bu oxuyanlar var. Niyə? Bizim çox istedadlı, gözəl gənclərimiz var. Çox doğuda sözün əsl mənasında gözəl, istedadlı bizim gənclərimiz var. Mən artıq 17 ildir pedagoji fəaliyyətdəyim, Bülbül adlı musiqi məktəbində. Bizim Bülbül adlı musiqi məktəbinin çox gözəl yetirmələri, tək mənim tələbələrim yox, digər müəllimlərin də tələbələri müsabiqələr laureatı, Grand Prix mükafatı alan bizim tələbələrimiz olub. Elə üzdə olan bu muğamda olan, muğam ifaçılığında bu Heydər Əliyev Fondunun hörmətli Mehriban xanımın təşəbbüsü ilə bu Azərbaycan Dövlət Televiziyasında muğam müsabiqələrinə çıxış edən tələbələr çoxu bizim Bülbül adlı musiqi məktəbinin tələbələridir və onlarla da mən gəncləri çox sevirəm, qürur duyuram. Çox istedadlı gənclərimiz var. Amma bir balaca oxumaq, yəni ifa etmək həm musiqiçilərdə, həm oxuyanlarda biraz hasantlaşıb. Niyə hasantlaşıb? Çünki bu kompüter ki, gəlib meydana, texnologiya, bu səsi yüngülvari, bir 15-20 il məsələn o vaxtları mən Böyük Rəşid Bebdov teatrında, Muğam teatrında çalışan vaxtlar, orada zapislər elə girirdin, oxuyurdun, nə idisə oydu, ya oxuyurdun, ya oxumurdun. İndi məsələn səssiz adı düzəldirlər, biraz oxumaq asantlaşıb. İndi bax, bu, bax, mən Arzu xanımdan kimiz və Zahid müəllimə təşəkkür edirəm ki, doğrudan da çox gözəl ifa elədi, bizi biraz ruhumuz özümüzə gəldi. Canlı ifa eləmək çox çətindir. Çox çətindir. Doğrudan çətindir. Milyonların qarşısında ifa eləmək çox çətindir. Bizim muğam sənətimizin rəssamı olan Böyük Zülfü Adgözəlov deyib ki, oxuyanın səsi xirib də ola bilər. Səsinə hər bir şey ola bilər. Seçqa da eləyə bilər səs. Amma böyük fəlakət ondadır ki, oxuyan ömrünün axına kimi xaric oxuyur. Xaric oxuyur. Bəli. Bu fəlakətdir. Bunu muğam ifaçılığının rəssamı olan böyüklər, böyük, nəhənglər, nəhəngi Zülfü Adgözəlov deyib. Xaric, mən də xaric deton oxuya bilərəm. Onlar xəstə hal ola bilərəm, səsim qaça bilər də, xirib deyə səsim. Yorğun da ola bilərsin. Yorğun da ola bilər. Bu bir hamımızda, mən yenə deyirəm, göydən inmiş, mən Luciano Pavarotti zad deyiləm, nə də Cabbar Xan deyiləm. Ola bilər, amma ömrünün axırına kimi, sən olduğun bütün 20 il, 30 il sənət elə, bütün ömrünün axırına qədər sən canlı deton xaric oxuyursan. Bu fəlakət, bu müsibət. Hüsnü müəllim demiş gəlir, xaric, olur xaric, donuş, olur xaric. Fəlakət odur, deton oxumaq. Ona xarici pasport düşmür, ona başqa bir pasport düşür. Bir sujetimiz var, sujeti izləyək və daha sonra müzakirələrimizi davam elətdirərik. Gəl bəstəkarı mikrofonu uzatsan ki, tutaq ki, Türkan Vəlizadə, Nəfəs, Vəfa, hamısı başlayacaq tənqid eləmək. Yəni, bilərəkdən yox, ümumiyyətlə, yəni bu janrı... Mən ümumiyyətcə sevmirəm mən sıralanmada, məsəl üçün. O, deyən insanlar var ki, hər dəfə çıxırlar efirdə Türkan və məsəl üçün qeyri-sənət nümayəndələrin adını çəkirlər. O insanlar mənə gəlir ki, deyəsiz, çörək qazana bilmirlər. Məncə, siz də elə mahnılar ifa eləməlisiniz ki, çörək qazanası. Və görürsünüz, gətirib həmən söhbətə gətirib çıxardırıq sözümüzü ki, yəni bugün mən yenə deyirəm, o danışan ki, müğənilər var ki, hansı ki, belə oxuyurlar, belə oxuyurlar. Valla, məsləhətə ehtiyacı yoxdur. Onsuz da öz bildiyimizi eləyəcək. Yəni, kim nə deyir desin, onsuz da öz bildiyimizi eləyəcək. Türkan dünən qonağımız idi. Və Türkan, tanıyırsınız da Türkanı şəxsən. Yəni, Türkan oxumağına, yəni, bələdiyibiz. Yəni, söhbət, yəni, bu son dövrlər oxuduqları deyil, ondan öncəki oxuduqlarına bələdiyib və Türkan deyir ki, mən bununla pul qazanıram. Həmçinin Şəbnəm də deyir, mən bununla pul qazanıram, bu kütləvi musiqilərlə pul qazanıram və qayıtmaq istəmirik. Yəni, hal-hazırda bizi qane eləyir. Qayıtmaq lazımdır, yoxsa yox. Bu müzakirələr o qədər çox gedir ki, buna... Yəni, bəstəkar mahnıları ifa eləməyə... Bir şey var da, gərək bəstəkar mahnılarını oxuya biləsən ki, ora qaydasında. Yox, oxuya bilmirlərmi? İndi onu bir şey deyim də, onu gətir burada oxutmaq lazımdır. Bax, bu xarab eləmək lazımdır bu avadanlığı. Demək lazımdır ki, 2 saat ərzində vermişlər, nə qədər oxumağa yer ayrılır? Bir 40 dəqiqə, 50 dəqiqə elə. Hərəsində bir 15 dəqiqə verirsinizmə? Bir bəstəkar mahnısı oxu.
bir muğam parçası oxu. Yəni bir şey deyim, mən demirəm ki, onları oxuya bilmir. Estağfurullah, hər birisi mənə yaxın xanımlardır, çox istəyirəm, xətirlər də mənim üçün əzizdir. Allah işlərində avan diləsin, amma indi söhbət onlardan getmir. Yəni bəzi oxuyanlar deyir ki, hə, biz belə, yəni elə onlar düz yolu seçiblər, elə o yollarında da davam eləsinlər. Hamı muğam oxumaq məcburiyyətindədirmi? Xeyr, xeyr, xeyr. Bilmək lazım. Bayaq mahnılar. Əslində bir şey deyim. Mahnı oxumaq, mahnı janrı. Sahib müəllim bağışlasın bizim sənətkarımız. Mahnı janrı, mahnı oxumaq, muğam oxumaqdan daha çətindir. Aha. Çox çətindir mahnı oxumaq. Yəni bəstəkar mahnısı bayaq biz oxuduq. Məsəl üçün bir aşıq mahnısı ifa elədik və sonra bizim mərhum sənətkarımız bəli, Nəzakət Məmmədov izim yandırar səni. Məsəl üçün o gör neçə illərin bir mahnısıdır. Ən azı bir 50 il ömrü var o mahnı. Bəli, bugün də görürsünüz oxunur sənətkarlarımız tərəfindən və xalq tərəfindən də sevilir. Yəni söhbət bir o mahnından getmir. Ümumiyyətlə, yəni demək istəyirəm ki, onları televiziya işçiləri, televiziya yəni aparıcıları, yəni gətir, qoy, oxuyun, yəni qoy xalq da təbii ki görsün ki, bir-iki dənə mahnını elə mızıldanmaqla bu deməkdir ki, mən oxuyanam. Bir-iki dənə klipi çəkdirməklə deməkdir ki, mən oxuyanam və xalq tərəfindən sevilmişəm. Oxumaq, xırdalıq, ürək göstərmək, o ruha toxunmaq, onlar tamamilə başqa bir şeylərdir ki, onun hamısı cəmlənməlidir sənətçidə, sənətkarda. Xalqın nümayəndə 11 milyona yaxın insandır Azərbaycanda yaşayan. Hələ ətrafda bizim dili anlayan və dünya Azərbaycanlarda var ki, yəni o izləyirlər və Azərbaycan. Və milyon 60 milyona yaxın elə Azərbaycanlılardır və əlavə olaraq Özbəkistan, Orta Asiya, bəli. Bu insanlar hamısının musiqidən anlayışı var. Bayaq, məsələn, xaricdən danışdıq, yəni xarici oxumaqdan danışdıq. Yəni, hər bir insan bu xarici seçə bilir ki, bu insan xarici oxuyur, yoxsa yox. Yəni, o insanların üstünə adətən biz yüklüyürük, xalq qoy qiymət versin, xalq falan şeyləsin. Cavid bəy, bilirsiniz necədir? Mən bu sözümlə bəzi ifaçılar razılaşmırlar, amma yenə mənim öz şəxsi subyektiv fikrimdir. İstedad doğulur. İstedadı mükəmməlləşdirmək üçün mütləq və mütləq eğitim lazımdır, savad lazımdır. Savad olmasa, kiminsə yenə deyirəm, gözəl səs doğulur. Bütün bizim üzüd Cabbar Qayradoğlu'dan bura, Cabbar Qayradoğlu bizim dədəmizdir. Muğam ifasının özülü, sütunu Cabbar Qayradoğlu'dan başlayır. O da gəlir, o da məktəbdə öz ustadlarından dərs alıbdır. Mütləq eğitim vacibdir. Ustad görmək lazımdır. Mütləq. Sahib müəllim, mən bir şey deyəcəm. Tanımış müğənnilər var. Məsələn, mənə deyirlər ki, Arzu xanım, filan oxuyan. Deyir ki, gəlib deyir ki, mən filan mahnını oxuyacam, amma tanallığı bilmirəm. Hə, deyir, mən oxuyum. Mən oxuyum, sən tanallığı indi... Bax, dedi də, yəni mən oxuyum, sən tanallığı ver, mən burada oxuyacam, sən tanallığı, yəni bilmir ki, hansı tanallıqda ifa edəcək. Və hansı ladda ifa edir. Biz bura çıxıb, üzr istəyirəm cavab, biz Arzu xanım da, Zahid mən də, mən də kimisə pisləmək nə haqqımız var, nə hüququmuz var. Hər kəsə də sevgi, saygı ilə yanaşırıq. Mən peşəkar musiqidən, peşəkar ifaçılıqdan danışıram, şəxsən özümdən danışıram ki, eğitimi olmayan müğənni hara qədər gedirsə, ora qədər gedə bilir. Oradan 100 ola bilmir. 99 ola bilər istedadını, amma 100 ola bilmir. Niyə ola bilmir? Elə əsərlər var ki, elə mahnılar var ki, orada iynə ulduzu qədər trambovqalar lazımdır. Oxuduğu tanallıq. Orada onu eləyə bilmir o. Tutaq ki, hansısa bir eğitimi olmayan bir fitri istedad ola bilir. Müğənninin də, musiqiçinin də fitri istedadı ola bilir. Yenə deyirəm, mənlə razılaşmaya bilərlər. Mənə deyirlər, sən də orada boş-boş danışırsan, özün üçün səndən çox pul qazanırım. Bəli, qazanırlar. Mən müəlliməm. Mən əsl sənətə qulluq eləyirəm. Və Allah subhanət hala mənə bu qisməti, bu ruzini veribdir. Mən bunun artıq yiyə bilmirəm. Bura qədərdir mənim ruzim. Amma yenə deyirəm, hər kəsə böyük hörmət, sevgi, saygımız var. Heç kimə söyləyəm, mən peşəkar musiqidən danışıram, peşəkarlıqdan danışıram, peşəkar ifaçılıqdan danışıram ki, bəli, sən fitri istedad ola bilərsən. Elə konservatoriyanı bitirən, Asif Zeynalını bitirən, bizim məktəbdə Asif Zeynalını incəsən, elə hamısı yaxşı oxumur ki. Heç şəxsi, 10 dənənin biri oxuya bilər, 100-ün ikisi 3-ü oxuya bilər. O sabahlıların da
yani deyirəm ki, ama bir eğitim almayan, bir istedadlı bir müğənninin ifası da, avazı da, ləmsi də, xırdalığı da, tembri də o konservator qutarandan 1000 dəfə yaxşı ola bilər. Ama bir de görürsən ki, adam təhsilini alır, hər şey düzgün oxuyur. Bütün bu bəstəkar mahlarını elə oxuyur ki, onu yanından keçmək olmur. Ama sevilmir. Yani belə hallar da olur Zahid bəy, yox? Deməli, Zahid müəllim, mən bir şey bugün kəşf elədim ki, bu aparıcıların çoxu ilə məndə belə qonaqlar olmuşuq. Sizin bu musiqiyə yanaşmağınız tamam fərqli oldu. Çox yaxşı mənada deyirəm. Çox sağ olun deyirəm ki, düzgün ünvanlayırsınız sualı. Musiqi üçün çağırmışsan musiqidən sual deməlisən. Bu kişi deməsin, xanım deməsin, mən kim deyə bilər? Bizim mənəfə haqqımız var ki, deyək. Mənim atam 50 il pedagog olubdur. Mənim atamın əmsi oğlu Zahid Qulüb, böyük xanəndədir. Sahib müəllimi yaxşı tanıyır. Çox yaxşı tanıyıram. Salamlayıram Zahid müəllim. Bizim böyük dahi Habil Əliyevlə də Zahid müəllimlə bir yerdə və digər bizim sənət dostlarımıza rast əsgahımız var. Habil müəllim rəhbərliyi ilə. Bəli. Eyni zamanda bir əsrə yaxındır bizim bu musiqinin, bizim ailədə bir tarixi var. Bayaq qəşə bir söz dediniz ki, deyir, bu çörəyimi qazan. Çörəyi dərzi dişləyib qazanmaq olur, daş tartıb qazanmaq olur. Azərbaycanın milli sərvəti olan milli musiqimizə ziyan vurmurlar. Məsəl üçün ayrı iş. Amma bu milli mədəniyyətdir. Bu bizim deyil ki, bu xalqın xəzinəsidir. Bu dövlətə mən deyərdim xəyanətdir. Milli musiqimizə xəyanətdir ki, bu işini bacarmırsansa, bunu niyə belə, yəni bu dərəcədə bu körüyürsən? Bu deyir, mən muğam oxuyum. Yox, muğam oxumaqdan söhbət gedirsən, muğamı bilməlisən, amma hansı janrı oxuyursan, onu oxu. Bizim Niyamədin müəllim estradamızda yani yenilik elədi. Ancaq gör necə milli estradam, ancaq gör necə gözəl muğam oxuyurdu. Dəskə oxuyurdu vaxtilə. O demə amma bilirdi, bilir. Olsun məsəl Arzu xanım deyir siz yani o qədər bizim müasir mahnılarımız var onların ifasında. Ancaq muğamımızı kökü bilinməlidir. Kök bilinməyəndə yani bu da bu nə oldu? Ona görə də bu təhsil almaq da olar, bu da olar. Bilmirsən bu bilməmək eyib deyil. Öyrən. Qabaqlar çətindir. Bu qabaqlar 30 il qabaq, 20 il qabaq. Mən 93-cü ildə, 92-də mart ayında ASTV var idi, bir dövlət. Orada efirdiydik. Uşağam da, mənim 15 yaşım var. Verilişdə saxladılar, gəldi ki, yox. Oturmağa, hə, fikir. Oturuşa. Oturmağa da diqqət edin. Yəni, indi hamı gəlib o qədər ərköyün bir hərəkət edirlər. Valla, mən gəlmişəm burada Sahib müəllim, mən ilərdə qutağına danışıram. Sahib müəllim böyük pedagogdur, neçə illərin pedagogudur. Mən ehtiyat edirəm, danışıram, sözlərimi seçə-seçə. Eyni zamanda Arzu xanımla mən yol yoldaşı olmuşuq, onun mən nəyə qadir olduğumu mən yaxşı bilirəm. Yəni, nə varsa onda mən bilirəm ki, yəni, həqiqətən halaldır. Həmi ədəbərkanı ilə, həmi də musiqimizin, o, yenə deyirəm, sökəni bu bizim. Muğamımıza oxu, nə istəyirsən oxu, amma muğamımıza... Ədəbərkan onda olur ki, bu yaşda olan Sahib İbrahimov kimi danışmır. İbrahimov sahib kimi danışanda daha gözəl olur. O 25 il öncəki, bugünkü Sahib İbrahimov yox. İbrahimov sahib kimi, Asif Zeynəli qəbul olan sahib kimi danışanda daha ədəbərkanlı olur. Çünki biz özümüzdən, biz bugünümüzdən danışırıq. Amma bir keçmişə bir nəzər sala bilmir ki, biz hansı yollarına gəlmişik, odlu, alovlu. Baxın, mən Rəşid Beftov teatrının salisti olmuşam 96-cı ildə. 97-ci ildə Azərbaycan Dövlət Muğam Teatrının salisti olmuşam. Hərbar kesinin salisti olmuşam. Ana televiziyamızda, radiosunda mənim fanatikada mahnılarım olub. Amma müəyyən efirərə məni buraxmırdılar. Səbəb? Səbəb? Maddi? Bəli, maddi duruma görə. Plat nə olduğuna görə. Mən də müharibədən gəlmiş adamam. Evim yox, eşim yox, şanlı palvalda yaşayıram, imkanım yox, çörək almağa, bir qarın doysu, çörək yeməyə ehtiyacım yoxdur. Mən o pulu alıb, onu haradan verə bilərdim? Bu münvanla, məni Allah subhanətə Allah 20-21 il sınaq elədi. Əzət çəkdim, məni efirərə çıxmaqdan, hara gedirdim, burnuma vurub qaytardılar ki, hə, gözüm aydın, sən filan yeni salisisən, nə olsun, mənə nə dəxli var? Sən də yaxşı oxuyursan, fanatikada zapisin var, heç bir dəxli yoxdur. Bilirsiniz, qurban olum, yenə deyirəm, bugünkü mövqeyimizdən danışmayaq. Bugünkü Arzu Qarabağlıdan, bugünkü Arzu Qarabağlıdan bir 20 il Arzu Qarabağlıdan danışandan və 20 il bundanki qabaqçı sahiblə danışanda onda ədəb ərkan olur. Bugün biz çox pafoslu danışa bilərik. Keçmişimi unutmaq lazım deyil. Zamanlarca bayağı ifaçılarımız çox olub. Zamanlarca bayağı ifaçılarımız olub. Amma yenə də biz nəsil özümüzdən həmişə böyüyə, mən rayona kəndə gedirəm, rayona gedirəm Qazağa. Məndən yaşda böyük olan sənətkarlar var da, onlar, mən gözümü açım musiqi məktəbinə gedəndə Qazaqda Sədi müəllim var idi, Alim müəllim var, Şadət müəllim var, Zakir müəllim,
Qurban dayı, Niyazi Yolçev, Vidadi Yaqob, bunları biz görəndə Qərib müəllim, bunları görəndə mən yenə də balacalanmışam. Elə bilirəm mənim 10 yaşında oxuduğum Bülbül musiqi məktəbində, Qazaq Yedili musiqi məktəbində oxuduğum onları o cür yenə görürəm və onlara indi də bu yaşımda o cür sevgi bəsləyirəm və o cür kiçiklik eləyirəm. Bax, onda Ədəb Ərkən yerində olur. Maşallah olsun. Çox sağ ol, Sahib müəllim. Həqiqətən bir dənə də gözəl o nöqtəyə toxundunuz ki, çox əla dediniz onu ki, həqiqətən bugün bəzən çox saymamazlıq eləyirlər. Gəlir istər xanım, istər bəy, gənclərdən gedir də söhbət. Məsələn, görürüm ki, Sahib müəllim əyləşir. İndi mən demirəm ki, mən sənətkaram, əstağfurullah. Amma müəyyən bir yəni, yaşım var, müəyyən bir o keçidləri keçmişəm. Söhbət məndən getmir. Görür ki, sənətkarlar əyləşir. Gəlir, götürür belə mikrofonu, saymamaz yana. Götürür, başlayır. Olmaz. Mən demirəm ki, əstağfurullah, yəni orada oturanlar əstağfurullah Allahdır. Yox, onlar hər birisi bir sənətkardır. Ehtiramla yanaşmaq lazımdır. Üzürlü sayın. Gəlməlidir, yerini bilməlidir. Ən azından onlar səndən həm yaşca, həm sənət... Bu aqressiya nədən irəli gəlir ki? Baxın, müəyyən bir yerlərdə, məktəbdə olsun, siniflərdə olur bu, böyük siniflər, kiçik siniflər biraz bizim dövrlər, indiki dövrlərdə. Əsgərdə də el olub. Əsgərliyə gətirir mən. Yeni gələn əsgəri biraz əzirlər, biraz daha. Sonra da müəyyən bir dövr keçəndən sonra bu əsəb ki var, o əsəbi onun üzərində, təzənin üzərindən çıxardır da. Yox, bu bir əsəb deyil. Sadəcə mən tövsiyə edirəm ki, əstəğfurullah, yəni biraz belə... Diqqətli olsunlar, çox biraz diqqətli olsunlar. Nə olar ki, sən tanına da bilərsən, bir mahnın tuta da bilər, oxuya bilərsən. Amma gəlmirsən ki, əgər Sahib müəllim oradadırsa, orada başqa digər oxuyan varsa, sən biraz ona hörmətlə yanaşmalısan, diqqətli olmalısan. Çünki sən gəncsən, ondan ən azından 30 yaş kiçiksən. Mən tamamilə razıyam, amma mən bunu yaşlı dediyimiz sənətkarlarda görmüşüm. Gəlib içəri daxil olanda salam belə vermirlər. Bunlar görə-görə və o yeni gələnlər onu görür və içində bir əsəb yaranır ki, hə, mən buna baxıram, bu sənətkar deyirəm bunu, dinləyirəm bunu, bu belə davranırsa, mən də belə davranacaq. Baxın, Cavid bəy, çox gözəl mövzular, nə gözəl, bu oxumaqdansa bu danışıq elə, mən deyirəm, oxumaq çox lazımdır, elə üç dənə mahnı elə danışmaq da gözəldir. Bəlkə də, yəni biz, Həzrət Mövlana buyurur ki, danış səni görün, biz danışaq ki, cəmat, xalq bizi görsün, görə bilsin. İnsan ailədə tərbiyə alır, cəmiyyətdə formalaşır. Böyük də böyük yerində olmalıdır, kiçiyə sevgidə, saygıda bulunmalıdır ki, yəni, mən bugün titulum var, mən səndən yaşlı, xeyr elə deyil. Kiçiyi də saymalısan, onu sevməlisən, öz evladın kimi. Ona qapı açmalısan, ona deməlisən, dur oxu. Və Ədəb Ərkən buradan başlayır, içəri girirsən və salamlayırsan. Hörmətli musiqiçilərimizi salamlayırıq. Cavid bəy, siz salamlayırıq, çox hörmətli Arzu xanımı və dəyərli sənətkarımız Zahid müəllim. Tərbiyə bundan başlayır. Sən tərbiyəli olacaqsan ki, qarşındakı sənə tərbiyəli davransın. Elə olacaq. Hər kəs bir-birinə sayğı ilə, ehtiramla, hörmətlə yanaşmalıdır. Fərqi yoxdur. Böyük, kiçik. O böyüklər yaşlı, o ego xəstəliyidir. İstər səhnədə. Ego xəstəliyidir. Yəni, mən yaşa doluram, sən niyə belə yaraşıqlısən, sən niyə mənim səsin mənimkindən yaxşıdır? Axı, mən də cavan olmuşam. O düşünsə ki, sən də o yaşda gənc olmuşsan, təravətli olmuşsan, səsin də gözəl olub. Artıq hər aşiqin bir dövranı var. Bəli. Sən artıq dövran o gənclərindir, sən onlara sevgi göstərməlisən. Bax, çox gözəl. Yəni, bu istənilən sahədə olmalıdır. Çünki biz bunu digər sahələrdə görürük. Məsələn, televiziya sahəsində də bunu görürük. İndi yeni bir gənc gəlir, məsəl üçün. Yaşlı diktorlarımız deyim və yaxud da ki, aparıcılar elə biz də artıq yaşlaşıb gedirik. Biraz onlara belə yuxarıdan aşağı baxırıq ki, gəlib, hə, gəlib. Biraz istedad görəndə artıq biraz çəkinməyə başlayırıq ki, bu gəlib bizi keçəcək bir gün sabah. Yəni, biz hara gedəcək, bizə nə olacaq, bizə heç kəs dinləməyəcək, bizi izləməyəcəklər. Yəni, o, hə, insan... Təcrübə, təcrübə, təcrübədən istifadə eləmək lazım. Təcrübə yenə də öz sözün deyil. Məsələn, illərin aparıcısıdır, əlbəttə ondan görüb götürməli çox şeylər var. İllərin sənətkarda ondan çox görüb, yəni yenə deyirəm, bir insan... Bir insandan bir neçə ilə öncə sənətə gəlibsə, o, yəni, ifa eləmək başqa şeydir, bilmək söhbət gedir. Bu, bilməkdən, yəni, ondan istifadə edib təcrübələnmək lazım. Zahid bəy, məsələn, Vasilisi dinləyəndə və ya görəndə və ya Hüsnünü dinləyəndə, görəndə nə hissləri keçirdirsiniz?
Sizler köçürdürüm niye? Onların tamaşaçıları, məsəl üçün deyirəm, mən Türkiyədə çox konsertlərdə olmuşam. Bizim Əlxan Səmədov, bizim həm yerlimiz Rövsan Xalq Arsı, onu da salamlayıram. Bir yerdə biz onlarla konsertlər eləmişik. İnanın o tamaşaçılar bir ifanın içində, 4 dəqiqə alıb bir ifanın içində bəlkə bir 10 dəfə bizi alqışlayırdılar. Musiqini dərk edirlər. Yəni musiqini bilirlər. Bizim tamaşaçıların müəyyən istəsi, kütlələri deyim də, hər bir oxuyanın, yəni bayaq oxuyanı deyirəm, zövqləri körlüyüblər necə? Açsan radionu onlar oxuyur. Efirləri açsan onlardır. İndi sosial şəbəkələr çoxalıb, oradan o qədər istifadə edirlər ki, cəmaat da gözün açan ucu ona meyllənir də artıq. Bəli, bəli. Ona görə də bu zövq körlanır. İndi Vasilisin, yəni ona görə deyirəm ki, əlbəttə Vasilisin ifası, yəni bizim, onlar da bizim ifadə. Biz Türkiyədə olanda Vasilis orduydu, sonra bir üstünü yox idi, Sərxan Çağrı vardı, orduydu, Türkiyə məşhur ifaçılardı. İnanın bizim o musiqilərə, muğamlara elə gözəl yayma deyilir. Elə gözəl belə kövrələrə qulaq asırdılar, məsəl üçün deyirəm. Zahid müəllim, onların tamaşaçıları da başqadır, Cavid bəy. Bəs mən onu demək istəyirəm. Mən ona gələcəkdim. Çox üzr istəyirəm, məni reklamlardan hədələyirlər hal-hazırda. Reklam gözəldir, reklamsız günümüz olmasın. Bu, bu onun üzərinə gələcəkdim, bəli. Yadımızdan çıxmasa reklamlar. Daha bir həkimimiz var, xoş gördük sizi. Vüsal doktor bizimlə bərabərdir, hər vaxtınız xeyr olsun. Salam, mələküm. Vüsal doktor daha çox xanımların müraciət etdiyi bir sahə üzrə ixtisaslaşıb, ginekologiya sahəsi üzrə. Doktor, bu gənc xanımlarda adətən bu yaşlı xanımlar, o bayaq yaşlı gənc nəsil danışırdıq. Yaşlı xanımlar adətən gənc xanımları qınayırlar ki... Yaşa dolmuş xanımlar. Çox da yaşa yox, elə 30-dan yuxarı olan gəncləri, bu 15 yaşında, 17 yaşında xanımları qınayırlar ki, get əynivi geyin, biraz qalın geyin, göbəyi açıq gəzmə, belə açıq gəzmə, filan problemlərin olacaq, filan problemlərin olacaq. Doğrudan mı o şeylər gətirib müəyyən bir dövrdən sonra problemləri çıxardır, yoxsa yox? Demək, hər bir sözdə həqiqət var, təbii ki. İnsana, belə deyək ki, nə... gəlirsə başına soyuqdan gəlir, yəni istidən heç kim xəstəlik tapmır. Deyilən sözlərdə həqiqət var, təbii ki. Yəni insan bir qədər yeni yetimələr hətta çox, belə deyək, nazik geyinirlər, açıq-saçıq geyinirlər. Cavan ikən insan, belə deyək, öz sağlamlığının qədrini bilmir. Bir qədər soyuq, soyuğa, hə, meyli olurlar, özlərini soyuğa verirlər və təbii ki, bu sonradan səhhətdə problemlər əmələ gətirir, problemə yaranmasına səbəb olur. Və aktual mövzulardan biri də odur ki, son vaxtlar bu ginekoloji olaraq xərçənglər, şişlər, bədxasəli və xoş xasəli, hətta şişlər də deməli, çoxalmaqdadır. Bunun necə müayənə eləmək olar? Vaxtında aşkarına, aşkar çıxartmaq olar. Məsəl üçün, insanlar var ki, hal-hazırda müəyyən bölgələrimizdə yaşayırlar, ucqar kəndlərimizdə yaşayırlar. Həkim üzü, məsələn, demək olar ki, 20 ildən bir görürlər. Həkimi ancaq, məsələn, televizyada görürlər və onları xəstəxanaya gətirmək biraz çətindir ki, bir check-up eləsinlər falan. Onlara necə, məsələn, oturub özündə hiss eləyə bilər ki, hansısa bir problemi var? Hər bir orqanda, hər bir, belə deyək, ixtisasın özünə məxsus olan həm xoş xəstəli törəmələri, həm bəd xəstəli törəmələri var. Ginekologiya aid olan bizim sahədə isə bunlar fərqli olur. Baxmayaraq ki, biz qadın cinsiyyət orqanları deyirik, yəni bəzən elə bir təsəvvür yaranır ki, bu bir orqandır. Xeyr, burada bir orqandan getmir söhbət. Burada, məsələn, yumurtalıqlar özləri ayrılıqda bir orqandır. Onların xəstəlikləri fərqli olur, əlamətləri fərqli olur. Uşaqlıqda əmələ gələn xəstəliklər başqadır, onların da əlamətləri tamam başqa olur. Və uşaqlıq boynunda yaranan, uşaqlıq yolunda yaranan, hətta xarici cinsiyyət orqanlarında yaranan xəstəliklər hər biri özünü ayrı-ayrılıqda, belə deyək, fərqli əlamətlərə malikdir, amma əsas əlamətlər təbii ki, normal olmayan qanamalardır, qanamalar. Yəni, olarsa, belə deyək, cavan yaşlı xanımlarda təbii ki, bu ana halı hər ay müşahidə olunur. Fərq nədə olacaq?
müddətin daha çox olması, itirilən qanın miqdarının daha çox olması, bunlar yəni normadan kənara çıxma sayılır. Və uzun müddət qanamalar olarsa, artıq bu ana hal menstruasiya hesab olunmur, patoloji qanamalar hesab olunur və bu bir siqnaldır. Siqnal. Məsəl üçün, ondan başqa nə ola bilər? Məsələn, qarında şişkinlik müşahidə olunur, qarının həcmi böyüməyə başlayır. Hansısa yenə bir törəmədən xəbər verir. Daxildə, yəni təbii ki, ya yumurtalıqda kistə, məsəl üçün, böyük ölçülərə çatır, ya kistə olarsa xoşxəstəli prosesdir, amma onkoloji proseslər olarsa, bu həm yumurtalıqda olan kistos törəmənin böyüməsindən əlaqədə ola bilər və yaxud qarına maye yığılar, su yığılar. Bunlar hamısı, yəni normal olmayan bir hal kimi həkimə müraciət etməyə səbəb verir. Amma qeyd etmək lazımdır ki, biz bunların hamısını axır stadiyaları, axır momentləri sayırıq biz. Amma normalda hər bir insan hər 6 ayda bir, yəni ən azından... O normaldir. İldə bir dəfə bu... Check-up müayinəsini keçməlidir, amma kim keçir? Yəni bizim özümüz yada düşəndən yada düşənə gedirik. Bir də fikir verirsən ki, 6 ay deyil, 6 il keçib, deyirsən ki, dünən getmişəm. Zamanı da elə hesablaya bilmirik. Bayaq tamaşaçıdan danışdıq biz. Baxın, qonşu ölkələrimiz var ki, bəzilərini məsələn də qəbul eləsək də, eləməsək də, digərlərini məsələn çox istəsək də, istəməsək də, orada sənətçiyə, sənətkara verilən dəyərləri görürük. Elementar olaraq bu yaxın qonşularımızdan biri Gürcüstanı götürək. Mən demək istəyirəm, bəli. Tam gözəl. Gürcüstanda istənilən sənətkara, saatsaz belə olsa, papaqçı belə olsa, dülgər, bənna, musiqiçi, fərq eləməz, onlara orada verilən o dəyər tamamilə başqadır. Musiqidə də tamam başqadır. Mən Zahid Məlim bəy ala söhbət edir qardaş Türkiyədən, elə Gürcüstandan da mən elə gəlmək istəyirəm ona. Bizim tamaşaçılar, məsələn, Türkiyənin tamaşaçıları Zəki Mürəndən İbrahim Tatlısəsin repertuarını istəməzdər. İbrahim Tatlısəsin səsdən, məsələn, tutaq ki, Müəzzəy Abacının repertuarını istəməz, Adnan Şənsəsin və yaxud digər olsun, məsələn, o istəməzdər onu. Amma bizdə nə deyir? Bizim, mən hələ rayonumuzdan götürürəm, Qazaxdan. Gəlir, deyir ki, bir dənə Qədir Rüstəmovun sona bülbüllərini oxu. Onu kimi orada cəhcək elə. Sonra gəlirdi ki, hə, Arif Babayevin bir dənə bir sənsiz eşuq, mənim xoş güzaranım yoxdur. Əlbə o mənim filan mansı. Yaqub Məmmədovun mənsuriyyəsini, Sabir Mirzəyevin çahargahını, Razı Şükürovun zabulunu, Hacıboyu Sönömdə filan təsnifini oxu. Axırda da Mir Yusufin ad gündür. Yox, yox, yox. Hələ mən indən aşıq. Və həm də sənə, indi biz tərəfində, həm də sənə aşıq mansı sifariş edir ki, bir dənə bir cəngi körü oxu, bir baş sartel oxu. Bizim bu tamaşaçımız bilmir ki, Arzu xanımdan Arzu xanımın səsinə, səs tembirinə uyğun, onun ifa tərzinə uyğun repertuar istəməlidir. Adam MP3 player deyil. Onu deyirəm də, amma yenə də deyirəm, qardaş Türkiyədə heç vaxt bir papsa oxuyan və yaxud bir arabes oxuyan sənət müziyi heç vaxt istəməzdər ki, sən filan mahnını, məsələn, bir əsər ifa edir. Amma bizdə tamaşaçı onu istəyir, özdə adınla səsləndirir ki, filan kəsin filan mahnısını. Bizim Gəncəbasar zonasında həmişə elə görmüşük o vaxt, gəncliyimizdə də. Ona görə o qədər biz həyəcanlı olurduq. O qədər, indi nə var? Telefonda deyirsən, hə, qardaş, hansı mahanı? Deyir, ala bula boz keç, hə, baş üstə, tank getdi. Telefondan verirlər, oxuyur. Hə, baxın, amma sizin kimi oxuyan, hər zaman oxumaqdan çəkinməyən insanlardan onu istəyirlər. Digərlərindən istəmirlər, deyir. Gəl, elə yarım saat fan repertuarını oxu ki. Yox, mən o zamandan danışıram. Əzizim. İndiki dövrdə deyirsiniz, fərqlidir. Cavid bəy, o vaxtları mənim sözümü yəqin ki, bizim dəyərli sənətkarlarımız da təsdiq edir. Rayonda bunu istəyirdilər. Filan kəs kimi, mən filan kəs kimi oxusam, Yaqub Məhmədov kimi mən Mənsuri oxuyan varam axı. Sabir Mirzəyev kimi mən Çağrıcı oxuyan varam axı. Razı Şükürov kimi Zabul oxuyan varam axı. Bu nə sifarişlər? Yəni, bu da bizim tamaşaçı bu gündə. Gedirsən, məsələn, tutaq ki, bir gözəl bir sənətkar toy oxuduğu yerə gələr, deyə bir dənə saxla. Hə, nə istəyirsən? Hə, oradan filan mahnı. Məcbursan oxumağa. Biz bəyənmədiyimiz o ifaçıların mahnılarını biz məcbur oxumağa. Niyə? Çünki bizi toy məclisə zəvət edirlər. Dağlar olur, dağlar olur. Hə, onu da istəyirlər, biz məcbur onu oxumağa. Oxumaya da bilmərik.
Saməm, dağlar oğul dağlar oxuyursan. İstəyəndə oxuyuram, məsələn, qoşuluram xanıma oxuyuram. Yəni, məcburam oxumağa, Arzu xanım. Bilirəm, məcburam oxumağa. Elə mənə var ki, onun sözünü mənim yadımda qalmır. Yadda qalmasa da, bax, mən də sağ olsun, ifaçı xanımlar, məsələn, mən də onların yanında belə onlara dəm saxlayıram. Məcburam oxumağa, niyə? Çünki tamaşaçı onu istəyir də. Amma biz onunla da bərabər başqa bir muğam ifası da, başqa bir romans da ifa eləyə bilirik. Yəni, onu da göstərək, yəni, bir də bu da var. Mən sizi çox gözəl başa düşürəm. Yəni, nəinki sizi, sizin timsalınızda, bir çox digər ifaçıları da. Amma bəzi ifaçılar da var ki, inad eləyir. Oxumaram. Yox, o inad olmaz. Yox, görmüşəm. Yəni, görmüşəm, oxumaram. Ən uzağı nəyə bilər? Musiqiçilər qarışıq, foyaya çıxa bilər, YouTube-dan həmin mahnı qoya bilər. Yox, elə ola bilər. Da, mən oxumuram da deyibən. Tutaq ki, məsələn, məndən mahnı istəsində, mənə desinə ki, ingilis mahnısı oxu, rus mahnısı oxu, mən onu oxuya bilmərəm axı. Və yaxud elə mahnılar var ki, heç onu gəlin mənə deməzlər ki, sən bu mahnını oxuma. O, tamaşaçı da sağ olsun, indi baxır kimə nə müraciət edir. İndi elə əyri mahnılar var ki, o heç üzərə çıxası deyil. Telefonda da oxumaq olmaz, vermək olmaz onu məclisdə, ayıb olardı. Oradan çox gülüş, biyabıçı, çox belə bir tərbiyyəsiz mahnılardır. Məsələn, onu gəlir istəyir, hansısa bir bizövqün biri, 500-600 dənə bir ziyalı bir məclisdə bir dənə bizövq olur da. O bizövqə görə o boyda məclisi xarab eləmək olmaz axı. Sahib bəy. Dayıcan. Mən inanıram ki, biz oturub 2 saatda rahat söhbət eləyə bilərdik. Amma belə işimiz sola çatmaqdadır. Bəli, ürəyimiz doludur. Ona görə tez-tez gəlin. Bu il birinci dəfədir. Əsas odur ki, bugünkü ənənəni davam elətdirin, bu canlı ifaları. Canlı ifaları. Mənə amma elə gəl ki, qonaqlı çalardı. Amma mən bir şey deyim. O gündən ki, canlı oxudurmayasınız. Vay günüzdəki, burada fonoqram olsun. Uzaq başı neyin yəcəm? Zəng eləyəcəm, sizə siz oxuyasınız. Musiqiçilərə təşəkkürümü bildirirəm, var olasınız. Gəldiniz, əziyyət çəkdiniz. Doktor, minnətdarımı bildirəm. Sonda istəyərdim ki, canlıdır. Cavid, bir şey demək deyim, vurguluyum. Düzdür, biraz ola bilsin ki, kənara çıxdıq. Yəni, bir şey dediyim ki, o yeni çıxan gənclər də hamısı bizimkidir. O cavanlar da, oxuya biləni də, bilməyən də, hamısı bizimkidir, hamısı bizə əzizdir, doğmadır. Allah uğurların bol eləsin, yollarını açıq eləsin. Var ol. İnşallah. Zahid bəy, gəlsin mi? Gözəl bir intro gəlsin, daha sonra qonaqlarımız qoşular sizə.
görüb dayanmışam itqına. Süzgün baxma küpriyini yavaşam. Gözlərinin qarşısında aymara. Thank you.